Daş kəsəndə 26 iyun Azərbaycan Silahlı Qüvvələrinin yaranması günündə vətən müharibəsində şəhid olan hərbiçilərimizin yaxınları, həmçinin müharibə qaziləri ilə görüş keçirilib. Tədbirdə şəhid olan hərbiçilərimizin yaxınlarına və döyüş iştirakçılarına medallar təqdim edilib. Mərasimdə rayon icra hakimiyyəti aparatının rəsmiləri və digər güc strukturları iştirak ediblər. Döyüşmüşəm Füzuli, Cəbrail, Qubatlı, Laçın, Laçın Kaldor istiqamətində yaralandım. Noyabrın 3-cü günü. Hal-hazırda da, bugünkü gündə də medalımı almışam. Cənab Prezidentimizə öz adımdan təşəkkür edirəm. Çox sağ olsunlar, minnətdarım. Ali Başkomandamızın canını sağ eləsin, ömür uzun olsun. Onun vasitəliyinlə, onun rəhbərliyinlə biz irəli getdik, qalib gəldik az bir gündə. Laçın, Füzuli, Cəbrail, Qubatlıda olmuşam. Bütün xalqımızı təbrik edim. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Məlumat üçün bildirək ki, mükafatların təqdim etmə mərasimində 24 şəhid ailəsinə və 27 vətən müharibəsi iştirakçısına medallar təqdim edilir. Göygöldə də Azərbaycan Silahlı Qüvvələrinin yaranmasının növbəti il dönümü qeyd olunub. Ötən illərdən fərqli olaraq bu il bu əlamətdar gün xüsusi qürur hissi ilə keçirilib. Tədbirdə vətən müharibəsində qəhrəmancasına şəhid olan hərbi qulluqçularımızın yaxınlarına və qazilərimizə medallar təqdim edilib. Mən özüm 1-ci qrup Qarabağ müharibə 50 kimi oğlum Elşad şəhid Allah verdiyi Elşad baş leytenant fəxr duyuram, qürur duyuram ki, mən elə evlat yetişdirmişəm. 44 günlük vətən müharibəsində şəhid olanlara Allah rəhmət eləsin deyirəm. Qazilərimizə can sağlığı, Ali Başkomandan başda olmaqla bütün əskər heyətini, zabit heyətini bugünkü münasibətlə səmimiyyətlə təbrik edirəm. Tədbirdə bir daha şəhidlərimizə rəhmət, qazilərimizə isə can sağlığı arzulanılıb. Azərbaycan xalqının heç vaxt unutmayacağı bu tarixi qələbədə pay sahibi olan insanların xatirəsinin daima qəlblərdə yaşayacağı qeyd olunub.